vermediler. Ya bu ne doğru? Ya kız evin adam yerine koyma. Mamam cülözü için oynayırdı. Hiç bilmediler. Oğlan evize kat verip, kız evize kat verip. Özde mamam deli oydu. Hele sevinirdi. Yerim ay mama. Hele sevinirdi insan ay mama. Arduların reyinde kaldı. Upşum badı. Gelin ağlayarak ıçkandı. Men Allah'ın dostu. Restoranda ne de çıkıram. Hele bir restoran beyin vermişim çıkıram. Mamam oradan ağlıyor. Gözünün yaşı gram gram. Elə gedirəm, elə gedirəm bacı. Oca toyda barmağımı dişləmişdim ki, bunlar mənlikdə öləb. Özümü fişirəşirdim oca. Ağlamaq zadı yadım. Mamama bir dənə onu dedim ki, darıxma. Belə getsə mən tez qaydacam. Mamam elə belə mənə belə baxdı. Tutmadı temanı. Nə desin, elə bizi güldürürəm. Dedim elə belə getsə mən tez gələcəm anacan. Sil o gözlər bir yaşını. Özümü darıxdırma. Özümü darıxdırma yaxşı olacaq. Özümü darıxdırma. Albom, hə, bax, mən o adətim vardı. Bir söhbəti qoy, bir söhbəti qaçıram. Olmuşum bacı götür mənim anama. 50 manatlıq albomlar olur, toy albomlar. Soxuşdur onu 200 manatlıq. Nə var, nə var? Üzünün biraz vidi fasonu var. Mamam yazıqda bu boyda elə bir qəbir daşına şey düzəldir, şəkil düzəldir. Mənlə muş-muş şəklini, axır şəkil olsun. Düzəltdirib belə, qıraqları belə ramkada, hashtag manata. Gətirir göy bizə hədiyə. Ərim də ki, həmişə kimi hər şeydən ağzı əyri olduğu kimi. Mən də sevindim canım anam, gözüm anam. İndi hədiyə veribdir. Allahın dostu amma şəkil bizə nə yoxdur, qəbir daşına da yəni. Arvad elə bir əvvəlcədən mənim taleyimi diaqnozu qoymuşdu. Olmuşum. Hə. Muşum qəşəng idi. Azca şey bəzər olardı. Adama oxşan bir yerdir. Rəxid olardı. Şikəssiz olardı ama adam olardı. Az gözəlliklə öldürmüşsən sən də. Belə olardı. Mən ev yoxdu. Niçubə qaybul idi. Belə olmaqdan sonra. Belə var. Olmuşum bacı. Mən də mamama dedim ki, ay mama verdin o 200 manatı. Gəldim əbir eli. Qaynanam məndən 200 manat aldı. Mən də qayıtdım ki, mamama da gözü mənə çatır axı. Mən də qayıtdım ki, nə olub ki, niyə ki? Deyirəm ki, neynədir ki, 200 manatı eşitdim ki, o albom 50 manatıymış. Ərimə belə bir dənə çiyinlə qoydum, onda hələ döyülməmişdim axı. Mənə hələ döyməmişdi, söyməmişdi. Mən hələ təzə gedirəm bu evə, nişanlı vaxtı küküləşən vaxtlarım. Mən bu gic vaxtlarını görməmişəm, xəstə vaxtlarını görməmişəm, dəli vaxtlarını görməmişəm. Mənə xəbərim yoxdur hələ. Ofşum bacı nə başınızı ağrıdım. Bunun bir dənə belə qoydum ki, mama niyə mənim anamdan 150 manat artıq alıb yəni. Ged mamandan 150 manatı al. Bir kəlbə mənə qaydasan ki, var yoxu belə belə edeyim. Məni vursan az. Əlimin azaba belə üzümdə qaldı. Belə restorandayam axı, şey toy olub axı. Başa düşdüm, tay dili çıxıb, tay alıb da, tay nə bilsin. Mən toydan durub qaydası döyürəm, axı deyirlər camatın qızı toy stoluna nəyə qayıt, ala bilinə pox var imiş, qayıtdı. Ona görə də qız evi alanacam. Qız evi verənəcən, oğlan evi alanacaq. Elə orada bildim ki, mənim ağzıma poxtuldular. Ona görə də vağzalı ilə çıxandı mən anama dedim ki, narahat olma, mən qayıdacam. Dünən necə keçdi ad günü? Super bacı. Yəni toyda oynadım. Hə bir də orada var yox söhüşüşdüm. Açılışı orada eləmişdim. Deməli, məni belə-belə oynadırdılar. Nə mahnısıydı? Şirin çay. Qız evi bir dəfə belə elədi, keçmədim. İki dəfə belə elədi, keçmədim. Gəlib qulağıma oyna-oyna qayıtdı ki, sənin var yoxu belə-belə edim ki, çatır yerimə. Onda o camaat qıraqdan baxıb mənə bəxtəvər yox idi ki, ər yəqin qulağına bunu sevirəm zat deyir. Amma bilmədilər ki, mən orada nə eşidirəm? Var yox söhüş eşidirəm. Mən orada o taleyimlə nə eləmişdim? Barışmışdım. Nə eləmişdim? Barışmışdım. Yəqin ki, qədəmləri qoyan ilk o söz eşidən gəlin kim olub? Mən olmuşam. Evi o. Allah görür göydən. Bəli. Bəli. O sözü eşidən ilk gəlin bacımız olub qızlar. Bəli. Ona görə bacımız yumruqdur, şillədir, təpikdir. Analıq olmayan söhüşlərdir. Nə istəyirsiniz mən muşum tərəfindən görmüşəm bəli. Gülərək danışıram çünki sırtıqam. Abırsızam. Ona görə caban qalmışam. Əslində ağlamalı bir tale idi. Bir kulminasiya nöqtəsində toxunsam xoş qədəmin efirində çıxılası bir verişdi. Tale idi. Ağlamalı riski bir tale idi. Amma mən nə edirəm? Abırsızlığıma salıb narararam. Gülürəm, danışıram. Və mənim həyatım Azərbaycanda bir trendə çevrilib. Qaynana gəlin trendi və gülməyə çevrilib. Əslində bədbəxt bir hadisə, amma gülməli bir trend.